başlayalım bir yeni təsdiq olsun ki, belə bir şey də olunur və ki, vaxtında qanunun bir sıra maddələrdə pozulur. Biz bunları üstündə çox getmirik ki, yəni ki, onlar bu cür fəaliyyət göstərirlər, bu cür düşünürlər, bu cür verməyə bacarırlar, bu cür işləyirlər. Bizim onların müdaxiləmiz ola bilməz. Amma çox istəyirik ki, həmkarlarımız məsələlərlə bağlı yazılara yer verəndə, başlar bu bilimlərlə, başlar prosesləri dərinə bölümlərlə və ondan sonra əgər onların yazmasına imkan verilməsəydi, təbii ki, bu yazarlar ki, bizə imkan verilmədi və ya məsələ. Və bildiyiniz kimi, son günlərdə mətbuatda edilən yazılar əsasən də adı avlanan bu ərazi, torpaq məsələsi, adı ki, bu ərazinin sahibi başqa adamdır. Bilirsiniz, ora atlı və qədirlər Məhməd qızının yeridir. Bu yeri ona bilən, yəni dövlətin torpağıdır, dövlət tərəfindən alınmalı. Və yaxud da sərəncam deyir ki, bu iddia ilə tərəfləri əgər bələdiyə verirsə, onlar bələdiyə ilə problemlərini həll etmək əvəzinə gəlirlər, millət vəkili adları ilə bağlı bu və ya digər xoş olmayan bir şey. Bunlar təsir edir, amma bu günlər burada birbaşa tərəf olan şəxsi, yəni xanımın, Qətba xanım, Ablıyevanın nümayəndəsi Zakir Həsənov buradadır. Yəni bütün məsələlərə Zakir müəllim, hüquqi yəni, hüquqşünas özü bütün məsələlərə girmiş izahat verəcək ki, nədir və bu proseslərin əsas maliyyətləri ibarət. Bizim əsas işimiz bundan ibarət ki, həmkarlarımız ən azından əgər takip edilir, adını alınır varsa, adım edeyim. Biz bizdəki milletvəkili faaliyyətlərinin Azərbaycan Türkiyəsinin bilinməsi 125 milletvəkilindən bir olan adım edeyim. Seçicilik dairədə, seçicilərlə, vətəndaşlarla, hətta seçicisi olmayan insanlara belə daima diqqət və bayraq göstərir. Bu məsələlə bağlı hansı ki, Məhməd olub, Təzəyyidin səhər qızına hansı ihtiyacı olub bir torpaqla bağlı. O torpağın statüsü müəyyən olunmadan bələdiyyə tərəfindən tanıma verilməsi demək bizim tərəfimizdə araşdırıldı. Azərbaycan Respublikasının Qətlə Nazirliyinin işlər, baş istifakı şəhər işlər qarəsinin şöbəsində bir göstərmək istəyirdi. Həmin torpaq sayəsi dövlətin mülkiyyətinə məxsusdur. Bu məsələlə bağlı belə deyim sizə açıq. Nabiq Məhmədov cənablarına da bildirmişlər bələdiyyənin sədrinə. Bu torpaq sahəsi bələdiyyə aidiyyatı, heç bir aidiyyatı yoxdur. Bu sənəddən sonra bir dərəcə tapılıyan olmayısını tapmışdı və bizim tərəfimizdən sonra da məlum oldu ki, xanım məhkəmə verib, bir qədər ağır məhkəməsi var. Məhkəmə heç kəsi dəvət etmədən, torpaq satsını dəvət etmədən qətama qəbul etmişdi. Və biz də növbəti, belə deyək, apelyasiya şikayəti verməklə apelyasiya şikayətində vəsatət qaldırılır. Bildirdim ki, möhtərəm hakimə torpaqla bağlı, statusun müəyyən olmasına bağlı xahiş edirəm ki, bizdə olan sənədləri qəbul edəsiniz və ədalətli qətnamə qəbul etmənizi xahiş edirəm. Və sağ olsun, hakim araşdırmasını apardı. Tərəfin nümayəndəsi, həm vəkili Günaliyev və Zəyli də həmin vəkilimizə iştirakçı olmuşdur. Araşdırma zamanı gördülər ki, heç bir əsas yoxdur bu arada. Heç məhkəmə örməsi etməklə, məhkəmə dağılan çıxılar getdilər, məhkəmənin elan olunma məqamını gözləmədilər. Ona görə də mən sağımızda bildirirəm, həmən məhkəmə, hala məhkəməzə də güvədə qalmışdır. Hal-hazırda bunların iddiası absurddur. Və bir şey dəlavə etmək istəyirəm ki, bu 13 kanal təbii məsələn TV-də Ələmşah bir şəxs geniş bir çıxış etməklə Adil Əliyevin barəsində. Onun o da Adil Əliyevin aidiyyatı var. Burada söhbət verilir Qətbə xanımdan, Abdullayevadan. Ola bilər adam bir insan müraciət edir və hansısa bir xahiş edir. Qəbək deyir ki, ona görə də mən sizə xahiş edirəm. Yazı yazanda diqqətlə yazır və burada da mən bir neçə konu çıxartmışam. Bax, xahiş edirəm, fayda bu baxsınlar. Ümumiyyətcə onların hüquqi yoxdur məhkəməyə qaldırmaqda. Heç bir əsasları yoxdur. Nə olmuş torpağın hansı əsasına verildiyi qaldırabilir. Adı əliyyətdən bu tələb edə bilərlər. Desin, bunu hansı bələdiyyə ödədiyi bu
Apellyasiya Məhkəməsində bir təqsir faktik bu məsələsini keçsin bələdiyyə ilə həll edəsin. Və bu yaxınlarda da 2016-cı ildə də müraciət eləmişdi Şəhər Baş Polis İdarəsinə. Orada da araşdırma aparıldı. Altı ev ilə bağlı orada heç bir gəlir, heç bir sorun aşkar olunmadı. Və vətəndaşa istiqamət verildi ki, ay vətəndaş, get bələdiyyələr, iddianı tələb ilə bələdiyyələr. Və eyni zamanda da başa saldı təhqiqatçı və istifadə mələkə Məhməd Məlim ki, ay qardaş, sən buna da istifadə müraciət edirsən, heç bir gəlir sorun təqdim edə bilmirsən. Günəqəl Rahim Prokurorluğunda Üniversitə Bələdiyyələrlə bağlı cinayət işi açılmışdır. Get ona müraciət edin, sən uyğun vakit məhkəməyə müraciət edin. Nə istəyirsən, hər dəfə yalırsan, cəmaata atılıb edirsən. Xahiş edirəm, hamınızdan, hörmətli müraciətlər, yazı yazanlar diqqətlə olun. Tərəfləri dini, mən sizə hamınızda minnətdarım, kim nə sualı olursa cavab vermək hazıram. Buna səsləndi ki, biz mənim özümdə qarşı tərəfdə mövqe gəlmişəm və bildiyiniz ki, biz Adil Əliyevdən mövqe gəlməmişik. Mən şəxsən Adil bəylə mən Facebook vasitəsində əlaqə qurdum və münasibət gəlmişəm. Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi ona ibarətdir ki, bir sayda İqtisad Məhkəməsinin 24 fevral 2015-ci tarixli qətnaməsində göstərdik ki, vətəndaş Xəzərgül Məmmədovanın iddiasına əsasən burada Korrupsiyaya qarşı mübarizə idarəsinin binası tikiləcək və hal-hazırda həmin ərazidə Korrupsiyaya qarşı mübarizə idarəsinin binası yox. Deməli, Çıraq Palası adlı Şarqı Sarayı tikilib. Bu da deməli, Azərbaycan Respublikasının deputatı Adil Əliyevin qaynanasına məxsusdur. Sən indi sən Adil Əliyevin qaynanasına. Teymur Kərimov. Teymur, nəsə qardaşım? Bax, sən özün deyirsən ki, orada məhkəməyə müraciət olunur, məhkəmə deyirsən, orada filan bir məhkəmə. Karışıya karşı mı vardı? Hatası sebeplerinde de karışıya karşı mı vardı? Hatı finansı. Bizler bu dövlet ücretinden korkmak istiyor. Bu dövlet ücretinden korkmak istiyor. Kanun müraciətinə zəkdirir ki, burada bu müraciətləsi. Dövlətin ücretinə, dövlət ücretinə olan korkmaklar da kanunla yazıya kabul etmeyin yararı var. Bir başa, yani dövlətin ücretinə olan da. Dövlət sizler orada qərar var vardır. Güləşiniz orada, onu istəyəcəm, tut dikmişsən, güdü sakmək başqa edir ki, o həmin əmlakilə, həmin əmlakilə, qorbaq sahəsi dövlət olduğunda, dövlət onu başqa bir saf və yaxud kiməsə verir və yaxud müraciətləsə kiməsə verir. Burada Adil Əliyev adını nəyə? Sizcə Adil Əliyev öz mandatını istifadə edib, qərar dəyişdirə bilməyiz? Siz jurnalistsiniz, mən həmişə kimi danışıram və bildirirəm ki, bununla bağlı, deməli, bir sualdır, yəni onun ətrafında məhsus sualınıza əks olaraq cavab vermək istəyir. Bir nəqəd rayon məhkəməsində Xəzərgül Məmmədova udubdur. Lakin 6 ayın ərzində məhkəmə gedə-gedə siz tərəfdən, yəni qarşı tərəfdən heç bir sənət daxil olmuyubdur. Yalnız, deməli, müəyyən yerlərə baskı olunandan sonra sənətlər daxil olunubdur və ondan da digər məhkəmələr də olunur. Belə görünür, yəni ümumiyyətlə. Hara baskı olunur, o sizin iddialınızda hara baskı olunur? Başaq dövlətin məhkəmə qorumuna şər atsanız və dövlətin verdiyi qəbələmədə görünür. Korrupsiyaya qarşı mübarizə idarəsi, amma restoran da yerində.